5000 illik tarixi olan Xınalıq öz unikal memarlıq quruluşu ilə hər zaman diqqəti cəlb edib. Lakin son illər bəzi istifadəsiz evlər tamamilə dağılıb, bəzi evlərdə isə müasir bərpa işləri həyata keçirilib. İndi əsas məqsəd Xınalıqın unikal quruluşunu bərpa etmək, eyni zamanda dağılmış evləri yenidən inşa etməkdir. Artıq kənddə evlərin əksəriyyəti bərpa olunaraq sakinlərin istifadəsinə verilib. Abadlaşdırılan sahə 18000 kvadrat metrdən çox ərazini əhatə edir. Növbəti 2 ildə isə daha 19 evin təmir inşaat işlərinin aparılması planlaşdırılır. Bugünkü günə kimi 60 evdən artıq 41 evini təmir edib, əhalini evlərinə köçürtmüşük. Düzdür, burada hava şəraitinin çətin olması, il ərzində 5 ayın işləməsinə baxmayaraq, kənd sakinlərinin köməyi ilə bu işləri biz uğur qazanmışıq. Evinin bərpası yekunlaşan insanlar yeni evlərə köçməyin sevincini yaşayırlar. Xınalıqın milli memarlıq üslubuna uyğun şəkildə bərpa edilən evlər sakinlərin də ürəyincədir. Evim qədimi tikilən bina idi. Barılar çox müddəti keçmişdi. Uçulmaq vəziyyətdə, təhlükəli vəziyyətdə idi. Qəzalı vəziyyətlər vardı. Sağ olsun da dövlətimiz bu layihə ilə bərpa elədilər. Əvvəlki vəziyyəti qorumaq şərtindən bərpa elədilər. Bundan əlavə, öncədən layihədə nəzərdə tutulmayan tikililər də sonradan işlərə əlavə edilib. Bura təndirxana, sanitar qovçaqlar, heyvanların saxlanılması üçün tövlələr aiddir. Dünya İrs Komitəsinin tövsiyələri əsasında Xınalıq memarlığının atributlarını qorumaq məqsədi ilə bərpa təmir işlərində yüksək keyfiyyətli xüsusi tikinti materiallarından istifadə olunur. Əlbəttə ki, biz başa düşürük ki, bu iş həcmlidir. Baxmayaraq ki, Xınalıq böyük kənd deyil, amma iş həcmlidir. Ona görə biz bunu bölürük və hər il biz çalışırıq ki, 10-15 dənə evi bərpa eləyik. Önəm verməlidir əhaliyə, o var işləsinlər öz evlərində, o var faydalasınlar. Qeyd edək ki, 2020-ci ildən Qubanın Xınalıq kəndində qəzalı vəziyyətdə olan 60 evin bərpası üçün layihələndirmə işləri həyata keçirilir. Xınalığın UNESCO Dünya İrsi elan olunması yerli və xarici turistlərin kəndə diqqətini artırıb. Bu baxımdan yeni turizm vasitələrinin yaradılması kənd əhalisi arasında özünə məşğulluğun inkişaf etməsinə səbəb olub. Dövlət Turizm Agentliyi tərəfindən Xınalıq və Köç yolu, Dövlət Tarix, Mədəniyyət və Etnografiya qorğu ərazisində kemping, hiking kimi turizm məhsullarının yaradılması istiqamətində də işlər davam etdirilir. Ramiz Ramazanlı, Polad Tahirov, Aysən Ələkbərova, İTV Xəbər, Quba.